Bugün xanım bizə müraciət edib botoks prosedurunu elətdirmək üçün. Amma ki, təəssüf ki, biraz gecikib. Xanımın çox gözəl dərisi olduğu üçün ona görə də ki, o bu fəsadları hiss eləmirdi. Amma illər boyu hiss eləyirsiniz ki, müəyyən mimik qırışlar üzünə düşüb və onlar artıq çapıq şəklinə dönüb. Və zamanında bunlar aradan qaldırılsaydı, bu şəkilə indiyənə qədər çatmazdı. İndi biz çalışacağıq ki, xanım da deyirdi ki, mimikam dəyişəcək, donmuş vəziyyət alacağım. Ona görə bunlardan ehtiyat elədiyi üçün müraciət etməyib. Amma indi biz hal-hazırda çalışacağıq ki, müəyyən botoks proseduru eləyəcəyik. Bu dərin qırışları açıb yumuşaldandan sonra davamlı prosedurla bu zolaqları müalicə şəklində aradan qaldırmağa çalışacağıq inşallah. İndi hal-hazırda botoks proseduru olunur. Meditür Global, sağlamlığın doğru seçimi.